بسم الله الرحمن الرحيم. اللهم اجعل صيامي فيه صيام الصائمين، وقيامي فيه قيام القائمين، ونبهني فيه عن نومة الغافلين، وهب لي جرمي فيه يا إله العالمين، واعف عني يا عافيا عن المجرمين. Ey Allah'ım, bu ayda benim orucumu həqiqi oruç tutanların orucundan və gecə ibadətimi gecə ibadətkarlarının ibadətindən qərar ver. Bu ayda məni qəflət yuxusundan oyat və cinayətlərimi bağışla. Ey aləmlərin Rəbbi, məni əff et. Ey cinayətkarları əff edəm.